Xəzər rayon MKS-nin 2 sayılı Pirallahi kitabxana fonduna daxil olan Xalq yazıcısı Elçinin romanlar kitabını sizə təqdim edirəm. Bu kitaba Mahmud və Məryəm, Ağ Dəvə və Ölüm Hökmü romanları daxil edilmişdir. Mahmud və Məryəm əsəri məşhur Əsli və Kərəm dastanının motivlərindən istifadə edilərək yazılmışdır və burada hadisələr 16-cı əsrin əvvəllərində yeni yaranmış Azərbaycan Səfəvilər dövlətində cərəyan edir. Ağ Dəvə əsərində 1941-45-ci illər müharibəsi zamanı köhnə Bakı məhəllələrindən birinin həyatı təsvir olunur. Ölüm Hökmü romanında əsas hadisələr Tülkü Gəldi qəbristanlığında cərəyan edir. Tülkü Gəldi qəbristanlığı əsərdə şərti məkandır və Sovetlər İttifaqının analoqu kimi çıxış edir. Bu ərazidə baş verən hadisələr hakimi mütləq olan ictimai-iqtisadi formasiyanın çatışmazlıqlarını bütün mahiyyətini özündə əks etdirir.